İranın Kirman vilayətində baş verən partlayışlar nəticəsində ölənlərin sayı 103, yaralıların sayı isə 211 nəfərə çatıb. Terror aktı ilə əlaqədar bugün ölkədə matəm elan edilib. Qeyd edək ki, dünən İranın İslam İnqilabı Keşikçilər Korpusunun generalı Qasim Süleymaninin dəfn olunduğu qəbristanlığa gedən yolda iki ayrı məkanda partlayış törədilib. Azərbaycanın Xarici İşlər Nazirliyi hadisə ilə bağlı İrana başsağlığı verib.